Ey gözəllikləri aşkar eləyən Allahım, dua etməkdən başqa heç bir şeyə ümidim yox. Məni tək buraxma ya Rəbbim. İlahi, qəlbim yorulubsa, ümidimi artır. Yolum qaralıbsa, nurunu göstər. Əlim boşdursa, mərhəmətinlə doldur. Məni öz rəhmətindən məhrum etmə ya Rəbbim. İlahi, sənin adlarından biri ya Fəttah, ya Fəttah. Qəlbimə bir çıxış yolu aç ki, onunla rahatlaşım. İlahi, bu axşam qəlbi yorğun olanların duasını qəbul et. Ümidini itirmək üzrə olanlara öz nurundan pay ver. Ya Rabbi, ilahi, məni bir göz qırpımı qədər də nəfsimə buraxma.